Gəncə şəhərinin müxtəlif küçə və prospektlərində keçirilən reydlər zamanı yol hərəkəti qaydalarına riayət etməyən və piyadalar üçün nəzərdə tutulan nizamlayıcı keçidlərdən keçməyən piyadalar saxlanıldı. Salyan yol polisi piyadalara qarşı reid keçirib. Reid zamanı 25 nəfərdən çox piyada inzibati qaydada cəlmələnib. Salyan rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları rayon ərazisində piyadalarla profilaktiki tədbirləri daha da gücləndirib. Belə ki, Salyan şəhərinin müxtəlif küçə və prospektlərində keçirilən reidlər zamanı yol hərəkəti qaydalarına riayət etməmək və piyadalar üçün nəzərdə tutulan nizami keçidlərdən, keçidlərdən keçməmək piyadalar saxlanılıb. Şöyle gözü bir ara kesiyor. Bir ara kesiyor, altında. Siz oradan kesmeyin. yol hərəkəti qanunlarını pozan piyadalar barəsində protokollar tərtib olunub. Onlar inzibati qaydada cərmələnib. Bu dəfə keçirilən reydlər zamanı isə 30-a yaxın piyada inzibati qaydada cərmələnərək bir daha diqqətli olmaları onlara tövsiyə edilib. Qeyd edək ki, belə reydlərin keçirilməsi daim diqqət mərkəzində saxlanılır. Lalə Əliyeva, Səbilşahlar oğlu, Dünya TV.